Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan-Ermənistan sərhəddində toqquşmalar davam edir. Bu barədə Qaliver məlumat yayıb. Məlumatda deyilir ki, Ermənistan tərəfi Azərbaycan ordusunun mövqelərinə zərbələr indirərkən kamikadze pilotsuz uçuş aparatlarından fəal şəkildə istifadə edir. İndiyədək 5 güclü partlayışın qeydə alındığı bildirilir. Daha geniş miqyaslı zərbələrin olacağı gözlənilir. İlkin məlumatlara əsasən söhbət İran istehsalı olan zərbə dronlarından gedir. Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb ki, mayın 10-da Ermənistan ordusu Basarkeçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəz mövqelərini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutub. Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Müslüm Vidadi oğlu Mahmudlu başından ağır yaralanıb. Mayın 11-dən səhər saatlarından itibarən Ermənistan silahlı qüvvələri vəziyyəti eyni istiqamətdə daha da gərginləşdiriblər. Ermənistan Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəz mövqelərini mina atanlardan atəşə tutur. Azərbaycan ordusunun bölmələri tərəfindən zəruri cavab tədbirləri görülür.